of trendlər. Sabahınız xeyir olsun inşallah. Deməli, bu günləri sizlərlə ikinci ixtisas qrupu üzrə 2021-ci il bal statistikasına nəzər salacağıq və nəzər saldıqdan sonra həmin statistik nəticələri 2020-ci illə müqayisə edəcəyik. Çox uzatmadan keçək jurnalımıza. Demə nə abituriyentə testə sual verirlər ki, mənim 2021-ci ildə e, ikinci qrup üzrə plan yerinəgələcək. Demə Azərbaycan bölməsi üzrə 10355 nəfər, Rus bölməsi üzrə 817 nəfər. Eee, bircə 2470, cəmi 13642, dövəz sifarişi isə 4230dur. Dövəz sifarişi nədir? Dövəz sifarişi dövlətin hesabını oxuyursunuz. Amma dediyərlərdirsə pul ödəyərək oxuyursunuz. Yəni pullu olduqda plusda iqtisadət ixtisası üçün dövəz sifarişi üzrə ayrılmış 13 yerin və menecment ixtisası üçün dövəz sifarişi üzrə ayrılmış 12 yerin müsabiqəsində Lomonosov adına Moskva Dövlət Universitetinin başı filialına qəbul üçün sənəd verilmiş abiturientlər də iştirak edirlər. Yəni biz müsabiqə şərti məsələsinə baxaq. Bəzi abituriyentin müsabiqə şərti məsələsinə e, belə deyək də, yaxşı bilmirlər. Belə ki, hər qrup üzrə, məsələn, cari tutaq ki, 2-ci qrup üzrə imtahan verirə hər hansı abituriyent qəbul imtahanının birinci mərhələsində ta ki 200 bal toplayıb, ikinci mərhələsində 40 bal toplayıb, cəmi 240 bal toplayıb. Onun qəbul imtahanının ikinci mərhələsində balı 50-dən azdır. Bu halda mövcuz müsabıqə şərtlərini yerinə yetirmədiyinə görə o müsabiqədə iştirak etmək hüququndan məhrum olacaq. Yəni hə, müsabiqədə iştirak edə bilməyəcəksiniz. Sizin o ikinci imtahanda 40 bal topluyub. Birinci imtahanda 200 bal toplaya bilər. İkincisində 40 bal topladığına görə iştirak etməyəcəksiniz müsabiqə şərtinə. qaydaların izilə tərəf hərəkət edilib. Sonra Keçiş balı isə başqa bir şeydir. Keçiş balı isə müsabiqə aparıldıqdan sonra hər ixtisas üzrə ayrı-ayrı e, belə desək, formalaşan və mövcud ixtisasa uyğun ən aşağı balla qəbul olan abiturientlərdir. Məsələn, bu bal keçişdən sonra artıq keçiş balı keçmiş olursunuz. Keçiş balı nədir, necə olur? Keçiş balı abiturientlərin sayından həmin ixtisas üzrə plan yerləri və abiturientlərin imtahan nəticələrindən asılı olur. Məsələn, fərz edək ki, hər hansı ixtisas üzrə qəbul planı 67-dən ibarətdir. Həmin ixtisas ərizəsində musabiqə şərtlərini ödəmiş 250 ə, nəfər göstərib. Bu zaman həmin 250 nəfərdə ən yüksək bal toplayan 60 abituriyent bu ixtisasa qəbul edilir və 60-cı abituriyentin balı həmin ixtisas üzrə formalaşmış kəsit balı olur. Hə bu ildə məsəl olur, bal 60 bal. Məsəl nümunələrinizə əsasən 2022-ci ildə məsəl kəsit balı bu olacaq. Bildiniz yəqin ki Tövbə al məsələlərinin AD universitetdə istisna olmaqla yenə də beynəlxalq mühasibət ixtisasının müsabiqəsinə qəbul imtahanının birinci mərhələsində, yəni cari ilin məhzuları üçün buraxılmış imtahanda xarizədə fən üzrə nisbi balı 40-dan az olmayan abituriyentlər buraxılır. Deməli, ixtisasar üzrə ödənişli əsaslarla ayrılmış yerləri müsabiqəsinə ümum bağlı 150-dən və imtahanın ikinci mərhələsi üzrə 50-dən az olmayan Ə, və dəvəs sifariş əsasında ayrılan yerlər üzrə ümumbali 200 nəfər, imtahanın ikinci mərhəsi üzrə 100-dən az olan abiturientlər buraxılır. Marketing, biznesin idarə edilməsi, regionşünaslıq, turizm bələdçiliyi, turizm işinin təşkili və s. Uşaqlar və bu dediklərin bəzilərini hər də baxa bilərsiniz. Abiturient şuralarının 2-ci nömrəsində uşaqlar Bel ikinci 2020-ci ilin tələbə qəbul müsabiqəsində ali təhsil məsələni ixtisasları üzrə formalaşmış 2000 balı xusu buraxılışda təqdim olunmuşdur. İmtahan nəticələrinə əsasən ümumi balı 200-dən və imtahanın ikinci mərhəsi üzrə balı 100-dən az olmayan 5346 nəfər, ümumi balı 150-dən və imtahanın ikinci mərhəsi üzrə 50-dən az olmayan 879 abituriyent müsabiqədə iştirak etmə şərhüqi əldə etmişdir. Abituriyentlərin imtahan ballarının paylanması yani bal intervalu üzrə əsəs məlumatda burada yer almışdım. Deməli bal intervalına baxaq uşaqlar. Abituriyentlərin sayı 69700 arası 1 nəfər sonra 68694 nəfər. Belə-belə gedir uşaqlar. Deməli burada keçənillə müqayisədə ikinci qrup üzrə yenə orta ballardır. Amma ki yüksək bal toplayanların sayı təbii ki azdır. Amma orta bava bal toplayanların sayı demək olar ki ortadındır bular bir-bir demirəm yani bular da keçək demə ikinci qrup qrupda müsabiqədə iştirak etmə hüququ qazanmış. Ümumi balı 150-dən və imtahanın ikinci mərhələsinə görə balı 50-dən az olmayan abiturientlərin imtahan ballarının paylanması. Üşallah bu şəkilləri çəkəcəm mən, qoyacağam videoda qoyacağam, baxarsınız. İstəyən PDF variantı istəsə, PDF variantını Telegram kanalından əldə edə bilər. Ona görə buları keçirəm. uşaq ixtisas seçimində isə ixtisas seçmə hüququna malik olan abituriyentlər 15 dənə yəzə bilərlər, maksimum 15 15-ə qədər ixtisas kodu qeyd edə bilərlər. Ümumsinə uşaq abituriyentin ixtisas seçərkən bu ixtisas üzrə dövlət sifarişi əsasında və ya ödənişli əsaslarla təhsil almaq istədiyini qeyd etməlidir. Yəni təhsil toplaması məsələn 550 bal Yazısı məsələn ingilis dilinin yazısı, ingilis dil müəllimliyi 3550 baldan ora qeyd edilməlisiniz ki, dövə sifarişi yoxsa ödənişli. Nə də qərar ünsün hər hansı bir ixtisas üzrə həm dövəz sifarişi, həm də ödənişdə əsaslı olan yerlərin müsabiqəsində iştirak etmək istəyən abituriyent həmin ixtisasın kodunu ərzə 2 dəfə daxil etməlidir və ayrı-ayrılıqda bir ixtisas üzrə təhsilini dövəz vəsitəsinə və ödənişdə əsaslarla almaq istəyəndir qeyd etməlidir. Yəni orada siz e, kod daxil edəməlisiniz. Orda kodda bir yanlışlıq olarsa əgər e, siz e, belə desə də universitetə qəbul ola bilməyəcəksiniz və çöldə qalacaqsınız. Onsuz yazacaqsınız və ya yaxınlarınızdan kimsə yazanda Bebinəsinə hə fikir verin ki, kodu düzgün yazılsın. Kod düzgün yazsınlar yani. Yəni də uşaqlar ə, əla, əlavə, yəni əvvəl pulsuz əsaslarla oxuyan bir təh ki indi abonentdir, tələbə adını qazanıb, yenədən sizin kimi imtahan vermək istəyirsə, ixtisas sistemində seçimlərində iştirak etmək istəyirsə, o ə, belə deyək də işte, o adam 690 bal belə toplasa, yenə dövlət sifarişi əsasında yox, ödənişli əsaslarla ortasını davam etdirəcək. Həmçinin əcnəbilər və vətəndaşlıq olmayan şəxslər də dövəz vəsi əsasında ə, oxuya bilməzlər. İxصاص seçimi avqustun 20-sindən başlayıb avqustun 30-una qədər internet vasitəsilə aparılacaq. Musabiqə yalnız həmin müddətdə ixtisasçı seçib öz elektron ixtisas seçimi ərizələrinə daxil edərək təsdiqlümüş abunentləri buraxacağıq. Belə uşaqlar, indi gələc 2020-ci illə müqayisə. Yəni ikinci ixtisas qrupu üzrə ikinci ixtisas qrupu üzrə bal statistikasının 2020-ci ilin müqayisəsinə gələk. Görək vəziyyət nə yerdədir. Demək, uşaqlar, bir də təkrarlayaq. İkinci ixtisas qrupu üzrə 200-dən çox, yəni 5346 abituriyent bal toplayıb, 150-dən çox bal toplayan abituriyentlərin sayı isə 8079 nəfərdir. 2020-ci ildə 200-dən çox bal toplayan ə toplayanların sayı ikinci qrupda 5356 nəfər idi. 150-dən çox bal toplayanların sayı isə 7682 abtrend idi. 2021-ci ildə ikinci ixtisas qrupu üzrə 13672 plan yeri ayrılıb ki, onun da 4230 plan yeri ödənişsiz plan yeridir. 2020-ci ildə 13800 plan yerə ayrılmışdı ki, onun daxil 4115 plan yeri ödənişsiz idi. 2-ci qrupda müsabiqə şərtinin ödəyən abiturientlərin 100% tələbə adını qazana bilər. 2-ci qrupda. 2-ci ixtisas qrupu üzrə 650-dən çox 45 nəfər, 600-dən çox 196, 550-dən çox 464, 500-dən çox 823 abonent bal toplayıb ki, 2020-ci ildə 600-dən çox 48, 600 daha doğrusu üz istirəm. 2020-ci ildə 650-dən çox 48, 600-dən çox 216, 550-dən çox 535 nəfər. 500-dən çox abonent isə 899 abonent bal toplamışdır. İkinci ixtisas qrupu üzrə pensiya təqaüdü A670-dən çox bal toplayan şagird qazana biləcək. Bu il ikinci ixtisas qrupu üzrə nəticələr 2020-ci ilin müqayisəsində zəifdir. E, belə uşaqlar 3-cü qrup üzrə bal statistikanı istəyəndə şərh bölməsinə öz fikirlərini yaza bilərlər. Və e, videonu bəyənməlisə kanala abunə olmağı unutmayın ki, digər videolardan da xəbərdar olub Məlumata gəlincə söz. Ə, əlavə olaraq 1-ci və 4-cü qruplar üçün bal statistikası hələ ki çıxmayıb. Çıxdıqda isə paylaşacağam inşallah PDF variantında. Və mən danışdlarımın PDF variantını isteyenlər yormisədə Telegram kanalımı qeyd edəcəm, oradan qoşulub baxa bilərlər. Sağ olun, salamat qalın.